Sosyal medyanın meşhur simalarından olan Avustralyalı fitness model Temmie Hambro canlı yayımda maraqlı bir etirafla çıxış edib. O dünyadakı bütün idmançılardan ismarıc aldığını deyib və onlarla görüşməyin şərtini açıqlayıb. Bu barədə son dəqiqə xəbər yayıb. Uğurlu fitness karyerası ilə bərabər bu sahədə imperatorluq qurduğu deyilən 25 yaşlı model bu mesajlardan bəzilərini yayım əsnasında oxuyub. Bir başqa sosial media fenomeni Reese Hoskins ilə nişanlı olan və bu münasibətlərindən iki uşağı olan Hembro gələn ismarıcılara laqeyd qalmamaq barədə şərtini açıqlayıb. Çox səmimi və yaraşıqlı olduğunu düşündüyüm biri ismarıc göndərərsə, ona cavab verə və məni görüşə aparmasına icazə verə bilərəm. Qeyd edək ki, hazırda 10 milyondan artıq Instagram izləyicisi olan Hembro sosial media paylaşımları fitness sayəsində çoxlu gəlir əldə edir.